Tanışım var idi İranlı, onunla telefonla əlaqə saxladım. Yəni, mənə dedi ki, sənə mal atacağam, yəni narkotik vasitə saxlayasan özündə. Sonra mən hara desəm, ora atarsan. Yəni, həmən ünvana qoyarsan qalanını. Bir dəfə atmışdı bizə narkotik vasitə götürmüşdü. İkinci dəfə də atdı bizə narkotik vasitəni. Biz gəldik, götürüb gedəndə tutulduq.